Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Əməkdar artist Vasif Məhərrəmli müğənni Manaf Ağayevin mahnılarını ələ salıb. Axşam az xəbər verir ki, sənətçi şorun proqramında Manafın mahnısı dinləndirilib. O isə həmkarının heç bir mahnısını bəyənmədiyini söyləyib bir dəfə birlikdə verilişdə idi. Manaf kağıza yazılmış sualları mənə ünvanlamalı idi. Kağızdan birini attı kənara. Sonra soruşdum ki, nə yazılmışdı? Dedi ki, yazılmışdı, Manafın hansı mahnısını bəyənirsən? Bilirəm, deyəcəksən heç birini. Manaf dostumdur. Bir dəfə dedi ki, təzə mahnı yazdırmışam, qulaq as. Qulaq astım, iki dəqiqədən sonra kimsə söz dedi, başladım söhbət etməyə. Qayıtdı ki, qulaq as. Cavab verdim ki, hamısı eyni şeydir. Bir dəfə Tolik demişdi, Manaf ancaq eyni oxuyur, bu qız adına oldu. Bu qızın başına nə iş gəldi?